Sizə bir sualım var dostlar. Mən əgər son 10 ildə böyük futbol fanatı olsam, futbol haqqında nəzəri olaraq bütün məlumatları bilsəm, bu məni futbolçu edirmi? Məncə cavab aydındır. Əlbəttə ki, yox. Növbəti sualım isə budur. İngilis dilinin qrammatikası haqqında bütün nəzəri məlumatları bilsəniz, hətta bunları testlər və çalışmalar üzərinə tətbiq etsəniz, bu sizin o qrammatikalardan gündəlik həyatda normal danışığınıza gətirib çıxarmasına dəlalət edirmi? Burada artıq sual bir qədər çaşdırıcıdır. Deyə bilərsiniz ki, hə, niyə də yox? Bəs onda biz qrammatikanı niyə öyrənirik? Onda mənim də sizə növbəti sualım var. Yaxşı, illərdir bu qədər qrammatikaları əzbərlədik. Bəs niyə istifadə edə bilmirik? Niyə görə bu günləri dil bazarında, necə deyərlər, tələbələrin əksəriyyətinin problemi qrammatika qaydaları bilmələrinə rəğmən həmin qrammatikaları bir dil daşıyıcısı ilə ünsiyyətə girdiyi zaman istifadə edə bilməmələrdir. Bax, bu iki misal əslində eyni misaldır. Buradan çıxan nəticə isə budur. Bir şey haqqında nəzəri məlumatlara sahib olmaq o işi görmək anlamına gəlmir. Yəni, var bilik, bir də var bacarıq. Bilik intellektual bir aktivitədir. Sən yol hərəkət qaydalarını mükəmməl şəkildə öyrənə bilərsən. Hətta imtihanı verib keçə də bilərsən. Lakin sən o həmin yolda maşın sürmədiyin müddətcə sürücü adlana bilmərsən. Sən məşhur Barcelona, Real Madrid kimi klubların akademiyalarında dərs ala bilərsən. Lakin meydana çıxıb futbol oynamadığın müddətcə yenə də futbolçu sayılmayacaqsın. Bu günləri bizim ingilis dilində danışmağımız üçün bizə nəzəri qrammatikaları əzbərləmək lazım deyil. O qrammatikaları şuuraltı şəkildə və təbii ki, dinləmə yolu ilə, necə ki, bunu siz öz ana dilinizdə etmişdiniz. 3, 4, 5, 6 yaşında siz artıq bütün qrammatikaları mənimsəmişdir, amma heç birinin adını və nəzəri məlumatlarını bilmirdiniz. Buna rəğmən danışa bilirdinizsə, demək, bizə lazım olan elə budur, yoldaşlar. Yəni, biz ingilis dilində dinləyərək və yeri gəlmişsə bunu hər yerdə edərək, təkcə həftənin 3 günü müəyyən bəkanlarda 1 saat işləyək yox. Gəzəndə, yiyəndə, nə bilim, işdə, parkda, maşında, avtobusda, hər yerdə dinləyə o qrammatikaları mənimsəyə bilərsiniz. Və nəticədə özünüz də görəcəksiniz ki, artıq o dildə sərbəst şəkildə danışırsınız. Əksi halda yoldaşlar, buyurun, 10 il, 20 ildə o qrammatikaları əzbərləsəniz, yalnız nəzəri tərəflərini öyrənsəniz, yenə də həmin dildə sərbəst şəkildə və axıcı şəkildə danışa bilməyəcəksiniz. Hər birinizə uğurlar. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.